Çox sağ olun, hörmətli xanım sədər. Tahir müəllim qanunvericilik paketi haqqında geniş təqdimat etdi. Biz də hüquq siyasəti və dövlət quruculuğu konteksti olaraq qanunvericilik paketini mütərəqqi hesab edirik. Çünki bu qanunvericilik paketi həm taksi sürücülərinin, həm də sərnişinlərin qanuni mənafeynini qoruyacaq. Məsələn, elə taksi sürücülərinin əməyini mühafizə edəcək və taksi sürü, ə, operatorlarının məsuliyyətini artıracaq. İkinci konseptual məsələ qeyd etmək istəyirəm ki, bu mətbuatda da və xüsusilə biz nə zaman bu inzibati xətalar məcəlləsinə dəyişikliklər olduğu zaman yanlış məlumatlandırma və təqdimatlar olur və xüsusilə sosial şəbəkələrdə radikal qruplar tərəfindən. Ancaq bu günləri inzibati xətalar məcəlləsinə təklif edilən dəyişikliklər konseptual hədəfi taksi fəaliyyətini təşkil edən operatorlara qarşı, taksi sürücülərinə qarşı deyil. Məsəl üçün, icazə olmadan avtomobil nəqliyyəti ilə sərnişin və yük daşımasına görə cərimənin daha çox olduğu, ə, buraxılış vəsiqəsi olmadan daşıyıcı tərəfindən taksi mini avtomobillərlə sərnişin daşımasının təşkilinə görə vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər 1000 manatdır. Əlbəttə, burada ə, taksi buraxılış kartı olmadan da fəaliyyət göstərmək imkanı var. Ona görə də isə taksi sürücüləri üçün təklif edilən cərimə 50 manatdır. Ə, digər bir nümunə çəkə bilərəm burada. Ə, müvafiq xüsusi hazırlıq kursları keçməmiş taksi sürücülərinə müqavilə bağlamağa görə də cərimə ilə tutulub və bildiyiniz kimi yeni dəyişikliklər çərçivəsində taksi sürücüləri il ərzində cəmi 6 saat müvafiq hazırlıq kursu keçməlidir. Onun üçün də etik davranış da var, taksi mədəniyyətinin inkişaf etdirilməsi ilə bağlı müvafiq məsələlər də var və bu cür hazırlıq kurslarından keçməməyimiz taksi sürücülərinə müqavilənin bağlanmasına görə məsuliyyət taksi operatorlarının üzərindədir və 342-ci prim ikinci maddəsində də qeyd edilir ki, avtomobil nəqliyyatı haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən olunmuş qaydada hazırlıq keçməmiş sürücülərə daşıyıcı tərəfindən sərnişin və yük daşımasına həyata keçirilməsi üçün buraxılış kartının verilməsinə görə vəzifəli şəxslər 300 manat, hüquqi şəxslər 1200 manat məbləğində cərimə edilir. 3-cü konseptual məsələ isə fərdi informasiya məlumatlarının qorunmasından bağlıdır. Bildiyiniz kimi hazırda bir sıra mobil tətbiqlər var. Həmin tətbiqlərin bizim telefonlarımızda bizim icazəmiz olmadan və ya biz bilmədən bizim kameralara, mikrofonlara, o cümlədən müxtəlif bizim sənədlərə çıxışları var. Bəzilərini biz bunu özümüz əlbəttə qabağını ala bilərik, amma bəzi halda biz bu əplikeyşnı yazanda o dərhal onlara çıxışı yaranır. Və bu məlumatların Ümumiyyətlə hər bir Azərbaycan vətəndaşının fərdi məlumatların identifikasiyası üçün qorunması üçün də bu sahədə olan ə, qanunvericiliyə uyğun olaraq həmin məlumatların qorunması üçün inzibati xətalar məcəlləsinə əlavələr təklif edilir və bununla da ə, Amma burada da yenə məsuliyyət daşıyır o taksi operatorları, hansı ki, o, yüksək cərimələr müəyyən edilibdi, 5000 manat, 20000 manat, məhz taksi operatorları üçündü ki, onlar həmin tətbiqləri bizim sərnişinlərə təqdim edərkən Azərbaycan Respublikasının bu sahədə olan müvafiq qanunvericilinin tələblərinə bu məsələləri uyğun təşkil etməlidir. Bu qədər, hörmətli xanım sədər və mən bütün həmkarlarımı da bu mütərəqqi qanun layihələrinə dəstək olmağa çağırıram. Çox sağ olun.